Vardeniz rayonu ərazisindəki Ermənistan Silahlı Qüvvələri tərəfindən Kəlbəcər rayonunun aşağı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqələrinin atəşə tutulması İrəvanda seçki qabağı müəyyən qüvvələrin ucuz təbliğat vasitələrindən istifadə edərək səs toplamaq cəhdlərindən xəbər verir. Sözügedən təxribatın digər mühüm səbəbi isə indiki vəziyyətdə Azərbaycanı daha geniş cavab tədbirlərinə təhrik etməklə Rusiyanın timsalında kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını qarşı durmaya cəlb etməkdən ibarətdir. Daha önce de defalarla şahit olmuştuk ki, Ermənistandaki hakimiyet, müxtəlif maraqlı gruplar, hatta qeyri-qanuni gruplar Azerbaycanla temas xəttinde ve sərhəd zonasında ateşkəsi pozurdular ki, daxili siyasi məqsədlər için, diğer məqsədlər için bundan istifadə eləsinler. Eləcə də Ermənistan dövlətinin həm kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını buradaki proseslərə cəlb eləmək məqsədilə, həm qərb dövlətlərində yalancı təbliğatlarını qurmaq məqsədilə bu cür provokasiyaya əl attığını biz görmüşdük. Həm 44 günlük müharibədən öncə, həm 44 günlük müharibədən sonra təəssüf ki, bunu gördük. Biz güman edirdik ki, bu 44 günlük müharibədən sonra Ermənistan əvvəlki vərdişlərindən, mənfi vərdişlərindən əl çəkər, imzaladığı birgə sənədlərə sadiq qalar və bu provokasiyalara getməz, amma təəssüf ki, bunu davam etdirdiyini görürük. İstisna deyil ki, Ermənistanda seçki öncəsi ən aktual mövzu məhz Azərbaycan məsələsidir. Minsk qrupu üzvlərinin prosesi cəlb etməyə çalışan rəsmi İrəvan hər vəchlə ölkəmizə qarşı təzyiqləri artırmağa çalışır. Elə bu səbəbdəndir ki, qəsdən iki ölkənin dövlət sərhədi istiqamətində vəziyyət gərginləşdirilməklə bərabər sərhədlərin müəyyənləşdirilməsinə əngəllər törədilir. Ermənistan görünür ki, müəyyən dərəcədə o işğalçılıq siyasətinin ruhunu davam etdirmək istəyir. 44 günlük müharibədə məğlub olsa da, o ruhu qorumaq istəyir. Bugün Azərbaycana qarşı birbaşa hərbi əməliyyatlar aparmaq imkanı olmasa da, o ruhu canlı saxlamaq istəyir. Və bu məqsədlə bu cür provokasiyaya davam edir. Eyni zamanda sərhədlərin dəqiqləşməsində maraqlı deyil. Azərbaycanın sərhədləri dəqiqləşdirmək istiqamətində attığı addımlara provokasiya ilə qarşılıq verir ki, sanki Azərbaycan hansısa bir qaydanı pozur. Amma Azərbaycanın strategiyası çox aydındır, beynəlxalq hüquqa uyğundur. Daha öncə də gördük ki, Azərbaycan öz strategiyasına və beynəlxalq hüquqa uyğun davam etdirir. Ermənistan hansısa bir provokasiyaya gedəndə, hansısa bir xarici qüvvəni buradakı proseslərə cəlb etmək istəyəndə, bu nə Azərbaycanı daha sürətli ya da daha ləng hərəkət etməyə sövq etmir. Qeyd edək ki, seçki qabağı təşviqat kampaniyası zamanı ölkəmizə qarşı bu cür addımların atılması gözlənləndir. İlk növbədə ona görə ki, Azərbaycan dövlət sərhədini qurur, Ermənistan isə seçkilər yaxınlaşdıqca vəziyyəti daha da gərginləşdirməyə çalışır.